Salam dostlar, necəsiniz? Ümid varam ki, yaxşısınız. Mən bugün Moskovski salat hazırlayacağım. Bizlərdə də bu salata stolichni və yaxud da paytaxt salatı deyilir. Deməli, bu salat üçün bizə lazım olacaq 2 ədəd yer kökü, toyuq ətindən olan kalpasa, 4 ədəd yumurta, 3 ədəd təbii xiyar, duzlu da ola bilər, bir dəst çüyüd, bir banka qarğıdalı, bir banka yaşıl qaroq, 5 ədəd soğutma yumurta və mayonez. İndi isə başlayaq salatımızı hazırlamağa. İlk öncə kalpasanı kvadrat şəklində doğrayırıq. Sonra pişmiş yer kökünü sonra təbii xiyarı duzlu xiyarda əlavə edə bilərsiniz amma onu da deyim ki təbii xiyar olanda salatımız daha da təravətli olur. Çüyü də xırda-xırda doğrayırıq. Sonra soğutma yumurtanı, mən yumurtanın ağını da sarısını da əlavə edirəm. Amma elə adam var ki, təkcə ağını əlavə edir, yəni zövqə görə. Sonra kartofu, onu da qeyd edim ki, kartofu çox pişirməyin, çünki doğranması asan və yaxşı olsun deyə. Gördüyünüz kimi, qarğıdalını və yaşıl qaroğu da əlavə etdim. Belə bir gözəlliyi alındı. Sonda da yetərincə mayonezi və duzunu əlavə edib 2 xörək qaşığı köməkliyi ilə bax, beləcə bu şəkildə salatımızı qarışdırırıq. Belə etdikdə salatımız görkəmini itirmir və əzilib xaşılı çıxmır. Bu qədər sadə və eyni zamanda çox dadlı bir salat. Artıq Moskovski salatımız da hazırdır. Hazırlayın, nuş olsun. Kanalıma əgər abunə olmamısınızsa olun. Və yeni resiplərimi qaçırmayın. Aşağıda da öz dəyərli fikirlərinizi də yazmağı unutmayın. Hələlik sağ olun, salamat qalın.